Salam değerli izleyiciler, her birinizin her vaxtınız xeyir olsun. Gəncə yəhər bazarı. Bak bir-birinlə gözəl yəhərlər. Sizlər üçün gəlin, atələsgər olanlar. Türkiyədə yaşayan qardaş bazılarımızda da Gəncə şəhərindən salamlarımız var. Orada da bizim değerli izleyicilerimiz var. Her birinlə Gəncə şəhərindən uzaq dost salamlarımız var. Nəinki Türkiyə, bütün Azərbaycanın bölgələrinin hər bir yerinə salamlarımız var. Yəhərləri ən ucuz yəhər 100 manatdan başlayır, 1000 manata kimi. Hətta belə Naxçıvana da belə çatdırılma var. Sifariş də qəbul edirlər. Nə fasonda yəhər desəniz, yığıb verirlər. Sabahınız xeyir, bazar olsun, maqanım. Belə keçə bilərəm, ayağım qalçıdır. Ayım onu, belə keçə bilərəm. Öyle yağışdan qorunmaq üçün pazarlar da var. Metro elementlərdir, kəndirlərdir. Bizdə nə yaxşı var? Bizdə insanlar yaxşıdır. Ağadan yaxşı, gözümdən qulağı sayılır. Bu yetər, ay qədər. Bir saat kim atdı? Bir saat kim atdı? Bir metrətdir. Zürəbə, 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 yəhərlər. Sən xətin eləyək. Atın sinəsində buradan döşdüklərdir belə. Atın sinəsində çox gözəl görsənir. Bura da sən aksa. Zəngilərdir. Bu belə yəhərlər də var, atın belə qoyma var. Lapın qəsaqlarıdır. Bu belə taxta qaşıq deyirlər də, buna səhv eləmirəm sizə. 30 manat, 27 manat, 25 manat, 35 manat. Allah hər birinin qatınızda feliş qismət eləsin. Sizə işlədir də, kobillər yaxşı bilir mi bu? Kobillə, deyəli izləyicilərim, sizdən artıq dərəcədə xayişimiz üçün videolarımızı baxarkən bir like verin ki, daha çox insanın qabağına çıxsın. Sizdən həmişə onu tələb edirik. Burada bıçaqlardır, baltalardır, çapacaqlardır. Hər birinin qiyməti üstündədir. 25 manat, 17 manat, 22 manat, 32 manat, 40 manat. Qardaş bacarın olsun. O, yağışdan qorunmaq üçün plaşlarınız var. Onlar necə edəcək? 20 manat EZ plaşdır, 30 manatda şalva tutqu olandır. 20 manata EZ plaşdır, 30 manata şalva tutqu olandır. Lapaskadır, beldir, yavadır, dırmıqdır, o belə əqqaflardır. Vay Zahur! Vay Zahur! Gələnə! Belə qantar da vardır. Aynı. Noxtalardır. Metrajlı zincirlərdir. Boylamıqlarıdır. Araba təkərləridir. Ventilatör astmalarıdır. Çəkdim Yeruslan qardaşın yeridir. Əlaqə nömrəsi 051
608-33-33. Allah bazarınızı versin kardeşim. Deməli dəyərli izləyicilərimiz, Orxan qardaşın yeridir, çəkdiyim. Ruslan və Orxan qardaşın yerini çəkirəm. Ən ucuz yəhərləri 100 manatdan başlayır. 1000 manata kimi yəhərləri var. Bölgələrə də göndərə bilirlər, hətta belə Naxçıvana da göndərə bilirlər. Bu belə xurcunlardır. Belə döşəkçələrdir. Lapaska saplardır, bel saplardır. 2 manata. Üstündə qiymətləri yazılır. 3 manata. 4 manata. Bu belə baltalardır. Üstündə qiymət olan səsləndirirəm, 18 manat yazılır. Başollardır, qızlıqlardır, baqqaçılardır, kəlifətindir. Atvörkalardır. Qaz balonun başlarıdır. Bu belə dəhlələrdir. Kardeş, mertler sen buldun. O böyle remenlerdi. Videomuzu akıra kimi izleyin. Kardeşlerin nömrəsi həm videomuzun içində olacaq, həm də üstündə olacaqdır. Hansı alət maraqlı gəlsə, WhatsApp aktivdir, WhatsApp-da da yaza bilərsiniz, birbaşa zəng də vurub soruşa bilərsiniz. Mətbəx bıçaqları. Çap dinləyənlər. Xaltalar. Bu belə toylamıqları. Paleyzəsindən tutmuş yekəsinə kimi. Qardaş, bazarınız olsun. Sizə bir nömrə deyərdiniz zətən. 070-341-44-77. Xeyli bazarınız olsun, Atıq Qazanım.